Buraya indi saha et denize ha. Vay. Buraya öyle adi otlu yoksa ekin yerdi kaka. Bu da əm oğlu. Qağa deyirik, qağa deyirik. Gedirik kəndə, başqa kəndə. Hə qağa? Hə, əmin. Kəvət əmin. Kənddə vəziyyət nədir qağa? Kənddə vəziyyət də, yavaş yavaş. Dolan mı olur? Hə, hə. Hə, inşallah. Kendimizde en rahatça